Allahın adıyla. Salam dəyərli tamaşaçılar, hər vaxtınız xeyirli olsun. Deməli, mövzumuz naməhrəmin hökmləridir. Naməhrəmlər kimlərdir? Bir kişiyə öz xalası qızı, dayısı qızı, əmsi qızı və bibisi qızı naməhrəmdir. Və yaxud bir xanıma öz dayısı oğlu, əmsi oğlu, bibisi oğlu, xalası oğlu naməhrəmdir. Yəni bunlar, bu şəxslər bir-birləri ilə əl-ələ tutuşa bilməzlər. Yəni bir-birlərinə əl verib salamlaşa bilməzlər. Yəni İslam şəriətində bu iş haramdır. Bəziləri sual verirlər ki, mən bir qız istəyirəm və bu işdə mənim vəzifəm nədir? Əgər bir adam qız istəyirsə, təbii ki, evlənmək niyyəti varsa, təbii ki, həmin qızın atasından icazə almalıdır. Çünki bu qız naməhrəmdir. Bununla, məsələn, harasa getmək üçün və yaxud söhbət etmək üçün şəriətimizdə mütləq ki, kəbin lazımdır. Təbii ki, kəbin də olmasa, bu iş harama düşmək ehtimalı çoxdur. Və bundan da əlavə, əgər bir qızın atası evlənməyə icazə verməsə, təbii ki, ixtiyar sahibidir burada. Bir ata öz qızı üçün, məsələn, istədiyi bir adam seçə bilər. Təbii ki, o adam da ağıllı başlı olmalıdır, müsəlman olmalıdır, təqvalı olmalıdır, şərabdan, pis işlərdən, pis əməllərdən uzaq olmalıdır ki, təbii ki, həmin ata öz qızını, məsələn, o adama verə bilsin. Amma indi mövzumuz budur ki, bir oğlan bir qızı istəyir ki, ailə həyatı qursun. Bu adamın vəzifəsi nədir? Məsələn, bu adamın vəzifəsi odur ki, evlənmək istəyirsə, ilk növbədə bunlar qızla oğlan, bunlar ki, bir-birlərinə naməhrəm olduqlarına görə həm oğlan tərəfindən bir nəfər bunun yanında əyləşəcək, həm qız tərəfindən bir nəfər xanımın yanında əyləşəcək və bunlar bu məsələləri müzakirə edəcəklər. Yəni evlənmək məsələlərini müzakirə edəcəklər. Əgər bunların məsələləri düz gəldisə, ailə həyatı qurmaq məsələsi tamamlandısa, o zaman artıq qızın atasından icazə alınır və kəbin kəsilir. Əgər qızın atası icazə verməsə, bu kəbin icazəli deyil, artıq bu kəbin də batildir. Təbii ki, müştəhidlərin də bəzilərinin fərqli nəzərləri var ki, hər kəs bu məsələdə də öz müştəhidinə müraciət eləyə bilər. Və bundan əlavə, məsələn, indi bəziləri deyir ki, biz universitetdə dərs oxuyuruq, hansısa orta məktəbdə xanımlarla bir yerdə otururuq, söhbət edirik və yaxud gülürük. Bunlar şəriətimizdə icazə verilmir. Yəni bir naməhrəm xanımla gedib demək, gülmək, zarafatlar eləmək icazəli deyil. Və bundan da əlavə bir adam deyir ki, tutalım mən qıza aşiqəm, mən onu almaq istəyirəm. Əgər atası qıza icazə verməsə, təbii ki, bu evliliyə icazə verməsə, məsələn, bu evlilik problemdir və yaxud bunu götürüb qaçırtmaq məsələsi də şəriətimizdə qəbul olunmur. Təbii ki, yenə də bu məsələdə bəzi müştəhidlər fərqli nəzərlər deyirlər. Deyirlər ki, məsələn, ola bilər ki, bir qızı götürüb hansısa bir şərabxora və yaxud pis adama vermək istəyir atası. Onda artıq qızın ixtiyarı qabağa gəlir ki, qız onda məsələn öz seçimi ilə ailə həyatı qura bilər. Amma yox, məsələn, təbii ki, bir oğlan ki, bir qızı istəyir, bunlar ki, naməhrəmdir. Həmin qız da məsələn az yaşlıdır. Məsələn 18-20 yaşı var, hələ bilmir ki, qarşısındakı insan necə insandır. Amma atası bunu araşdırır və görür ki, bu məsələn şərabxordur, pis adamdır, məsələn düzgün mövqedə deyil və ixtiyarı var ki, həmin qızı həmin oğlana ərə verməsin. Əgər həmin kişi də həmin qızı öz qızını ki, məsələn, o oğlana ərə verməsə, o oğlan o qızla görüşə bilməz. Əgər görüşsələr, bunlar artıq harama düçar olurlar. Bu məsələlərdən bunlar tövbə eləməlidirlər və Allahın yolunda bərqərar olmalıdırlar. Bəzi məsələləri istədim ki, sizlərin nəzərinə çatdırım və biz də bu məsələdə xeyrə vəsilə olaq. Bizlər üçün dua edin. Allah sizlərə xeyir versin.